Türkiyədə nəzərdə tutulan konstitusiya dəyişikliyi idarəetmənin daha güclü və çevik qərar verməsinə hesablanıb. Türkiyənin Azərbaycandakı səfiri Erkan Özaral CBC-yə müsahibəsində belə deyib. Bildirib ki, bu dəyişiklik Türkiyənin ehtiyaclarının daha sürətli qarşılanmasını hədəfləyir. Anayasa dəyişikliyi məclisdə qəbul edildi. Şimdi halka sorulacak. Halkın vereceği kararın sonucunda da kabul edilirse uygulamaya geçilecek. Bu yeni uygulamaya göre Cumhurbaşkanı'nın yetkileri daha açık biçimde tanımlanmış olacak ve Başbakanlık makamı kaldırılıyor. Meclise Cumhurbaşkanı arasındaki, hükümet arasındaki ilişkiler yeniden tarif ediliyor. Politoloqların fikrincə, böyük ehtimalla Türkiyə xalqı bu dəyişikliklərə hə deyəcək və ölkə prezident respublikası idarə etmə üsuluna keçəcək. Əslində bunu yeni sistem adlandırmaq da biraz çətindir. Çünki Türkiyə Cumhuriyyəti qurulanda Atatürk dövründə bu sistem var idi. Sonradan 40-cı illərdə parlament respublikasına keçid oldu. Çox partiyalı sistem yarattı. İndi belə bir qərar verilib ki, hakim partiya tərəfindən prezident respublikası şəraitində ölkəni idarə etmək daha asan olacaq. Amma necə olacağını hələ heç kim bilmir. Əsas məqsəd təbii ki, Türkiyədə stabillik yaransın. Türkiyədə deməli dinç əhali bu terror axlarla üzləşməsin. Bax bunu təmin etmək düşünürəm ki, rəsmi Ankaranın siyasi rejiminin bir nömrəli bir vəzifəsi olmalıdır. PKK, PYD-nin və IŞİD-in keçirdiyi terror hadisələri buna belə bir nəticəyə gəlməyə əsas verdi ki, çevik bir idarə etmə metodunu keçirmək lazım idi. Düşünürəm ki, bu demək deyil ki, tək şəkildə özü prezident idarə edəcəkdir. Yəqin ki, bütün institusional qurumlar hamısı öz funksiyasını yerinə yetirəcəkdir. Lakin qərarların qəbul edilməsi daha çevik olacaqdır. Oy sayısı 488. Qəbul 339, rədd 142. Qeyd edək ki, Türkiyə Böyük Millət Məclisinin ötən həftə qəbul etdiyi 18 dəyişiklikdən ibarət paketi Prezident Rəcəb Tayyib Ərdoğan tərəfindən təsdiqlənməlidir. Referendum qanunu rəsmi qəzetdə dərc olunduqdan 60 gün sonra ilk bazar gününə təsadüf etməlidir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bildirib ki, bu millətin gözləntisidir və referendumla bağlı qərar özünü çox gözlətməyəcək. Həmən kararımızı verip ve bu önemli adımı atılan bu kararlı adımı bizler de Türkiye Büyük Millet Meclisi'ne tekraren göndereceğiz. Milletimiz şu anda yoğun bir şekilde heyecanla artık bu konuda atacakları adımın hazırlığı içerisinde. Dəyişikliklərlə bağlı ölkə iqtidarı nikbin danışsa da, müxalif partiyalar digər qənaətdədirlər. Ölkənin əsas müxalifət partiyası Cumhuriyyət Xalq Partiyasının lideri Kemal Kılıçdaroğlu dəyişiklikləri demokratiyaya zidd hesab etdiyindən Türkiyə xalqını sənədə yox deməyə çağırıb. Ölkənin baş naziri Binəli Yıldırım isə konstitusiya dəyişikliyi barədə referendumun aprelin əvvəlində keçiriləcəyini açıqlayıb. Orxan Məmmədov, Naib Hacıyev, Namiq Həsənli, CBC.